Niyə İmam Hüseynə aleyhisselam yas saxlayırıq? Bunun bir neçə səbəbi var. Ən birinci səbəbi odur ki, bu işi Peyğəmbər sallallahu aleyhi və əlih özü görüb və bu sünnədir. Peyğəmbər də hələ İmam Hüseyn aleyhisselam uşaq ikən baş verəcək hadisəni yada salaraq bir neçə dəfə şiddətlə ağlayıb. İndi təsəvvür edin, o hadisələr baş verəndə nə hiss edərdi? Eləcə də Həzrəti Əli aleyhisselam bu hadisəni yada salır və ağlayır. Əli ilə Siffin döyüşünə gedirdik. Neynəva deyilən yerə çatanda Əli şiddətlə ağladı və gözündən axan yaşlar yeri islatdı. Sonra dedi, Ey Əba Əbdillah, Fərat çayı kənarında səbirli ol. Səbirli ol, ey Əba Əbdillah. Nə baş verdiyini soruşanda İmam Əli dedi, Bir gün Rasulallahın sallallahu aleyhi və əlih yanına getdim. Və ağladığını görüb soruşdum. Ey Allahın Rəsulu, niyə ağlayırsan? Səni ağladan nədir? Yoxsa kimsə səni qəzəbləndirib? Buyurdu. Xeyr, Cəbrail sən gəlməzdən biraz əvvəl buradaydı və Hüseynin Fərat çayının yanında şəhid olacağını xəbər verdi. Daha sonra Peyğəmbər buyurdu. Cəbrail mənə onun türbətini görmək istəyirsən? Deyə soruşdu. Bəli, dedim. O da əlini uzatdı və mənə bir ovuc torpaq verdi. Bax, bu səbəbdən ağlayıram. Allah Cəbrail aleyhisselam vasitəsilə niyə bu məsələni dəfələrlə Peyğəmbərin yadına salıb ağladır? Ümmül Fəzil dedi, Fatimə dünyaya bir övlad gətirdi və mən o uşağı qucağıma götürdüm. Bir gündə Peyğəmbərin xidmətinə yetişdim və qucağımda olan uşağı onun qucağına qoydum. Rasulallahın sallallahu aleyhi və əli gözü mənə sataşanda gördüm ki, gözlərindən yaş axır. Dedim, ey Allahın Peyğəmbəri, atam anam sənə fəda olsun, nə olub? Həzrət buyurdu, Cəbrail mənim yanıma gəldi və mənə xəbər verdi ki, ümmətim bu uşağı qətlə yetirəcək. Dedim, bu uşağı buyurdu, bəli. Sonra mənə İmam Hüseynin qırmızı rəngli türbətindən verdi. İkincisi, heç bir peyğəmbər və imamın müsibəti İmam Hüseynin müsibəti kimi olmayıb. Aşura günü Hüseyni aleyhissaləm öldürməklə ümumiyyətlə Peyğəmbərin nəslinə qarşı soyqırımı həyata keçirib nəslini kəsmək istədilər. İmam Hüseyndən əvvəlki və sonrakı imamlar da aleyhimussaləm etiraf edirdi ki, heç bir gün Aşura günü kimi müsibətli deyil. Bir gün İmam Hüseyn qardaşı İmam Həsənin aleyhimussaləm yanına getdi və ona baxıb ağladı. İmam Həsən belə buyurdu, Ey Əba Əbdillah, niyə ağlayırsan? İmam Hüseyn onun cavabında belə dedi, Sənin başına gətirilən bu müsibətə ağlayıram. İmam Həsən buyurdu ki, məni zəhərlədilər, amma sənin şəhadət gününün çətinliyi kimi heç bir gün ola bilməz. Üçüncüsü, İmam Hüseynin şəhid olmasından sonra bəzi qeyri-adi hadisələr baş verib ki, müsibətin böyüklüyünü göstərir. Ümmü Sələmə dedi, cinlərin Hüseyn bin Əliyə aleyhissaləm ağladığını eşitdim. Ümmü Həkimədən belə dediyi nəql edilir. Hüseynin şəhid edildikdən sonra mən o vaxt balaca bir qız idim, göy üzü bir neçə gün qırmızı rəngdə qaldı. Hüseyn bin Əli öldürüldükdə Şamda hansı daşı qaldırırdılarsa altından qan axırdı. Allah kafir ümmət haqqında Quranda buyurur, göy və yer onların arxasınca ağlamadı. Mömin şəxs üçün isə bu mümkündür və göyün qızarması, yerdən qan çıxması da buna sübutdur ki, başqa heç kimin müsibətində belə şey görülməmişdir. Dördüncüsü, İmam Hüseynin oğlu İmam Səccad aleyhimussaləm deyirdi, Məni danlamayın. Həzrəti Yaqub aleyhissaləm övladlarından birini itirdi. O qədər ağladı ki, gözlərinin görmə qabiliyyətini əldən verdi. Həmin övladının ölməsi də məlum deyildi. Lakin mənim gözümün qarşısında ailəmdən bir gün ərzində 14 nəfərin başını kəsdilər. Siz güman edirsiniz ki, bu qəm-qüssə məndən əbədi olaraq uzaqlaşacaq. Beşincisi, İmam Hüseynə ağlamaq haqqın tərəfində olduğunu bildirməkdir. Çünki batil əhli istəyirdi ki, bu hadisə tez bir zamanda unudulsun, ancaq tam əksi oldu. Tarixdə çox öldürülənlər olub, ancaq heç birinin adı və ideyaları bu cür yayılmayıb. Bunun isə əsas səbəbi İmam Hüseynə matəm saxlamaqdır ki, onun vasitəsilə həqiqi İslam yaşayır. Altıncısı, Həzrət Fatimənin saləmullahu aleyhə başına gələn müsibətlər barədə susluq deyə hadisəni təhrif edib dedilər ki, adi xəstəlikdən vəfat edib. Əgər İmam Hüseynə aleyhissaləm matəm saxlamasaydıq, tarixi təhrif edib deyəcəkdilər ki, o da adi ölümlə dünyadan gedib. Yedincisi, Peyğəmbər sallallahu aleyhi və əlih ölümündən öncə bizə əhl-i beyti vəsiyyət etmişdi. Mən sizin aranızda iki ağır əmanət qoyuram. Əgər onlardan yapışsaz, heç vaxt zəlalətə düşməzsiniz.
biri səmadan yer üzünə uzanmış ip olan Allahın kitabı, digəri isə itrətim olan əhl-i beytimdir. Onlar Kövsər hovuzunda mənə qovuşana dək bir-birindən ayrılmazlar. Baxın görün, məndən sonra onlarla necə rəftar edəcəksiniz? Əgər ümmət Peyğəmbərdən sonra əhl-i beytdən aleyhimussaləm yapışıb hidayətə qovuşmaq əvəzinə onları qətlə yetirirsə, biz İmam Hüseynə yox, İslam dininə ağlayırıq. Çünki Peyğəmbər bizə belə din buraxmamışdı və təəssüf ki, indi də ümmətin çoxu İmam Hüseyni öldürənlərin dinindədilər. Eyni zamanda Hüseyni ağlayan insan Yezid kimilərin necə İslam ümmətinə rəhbər olması barədə düşünür və başa düşür ki, ümmət bir anın içində Peyğəmbər balasını qətlə yetirən olmadı. Bunun səbəbkarları və cürətləndirənləri var. Beləliklə, bu həm də haqq dini batil dindən ayırd edir. 8-ci səbəb isə budur ki, bəzilər deyirlər ki, əzadarlığa ehtiyacı yoxdur. Konfranslar, çıxışlar, kitablar kifayət edər. Ancaq bu müsibəti anlamaq üçün bunlar kifayət deyil. Bu məsələni hissi çatdıranda hamı başa düşür. Savadlı da, savadsız da, yaşlı da, cavan da. Ona görə də imamlarımız İmam Hüseyn üçün aleyhimussaləm ağlamağa və ağlatmağa təşviq ediblər. Allah Rəsulu sallallahu aleyhi və alih buyurub, Möminlərin qəlbində Hüseynin qətlinə görə bir hərarət vardır ki, heç vaxt soymayacaq.